başladık. Hadi. Buyurun, Eyler. Dostlar, hoş gördük hepinizi. Benim adım Azad, soyadım Qəhrəmanov. Ben de 2004-cü ildən satışına məşğul oluram. Dərman, tibb davadanlıqlar, kimya məhsulları, bu şeylerin satışına məşğul olmuşuq uzun müddət. 2014-cü ildən bax, bu Satqrup şirkətini təsis eləmişik. Satış təlimləri həyata keçiririk. Burada biz iki zal istifadə edirik. Bu zaldır, bir də gördüyünüz o iri zal. Bir də biz 6-cı mərtəbədə yerləşirik ki, orada da həm təlim zalımız var, həm də iş ofisimizdə orada. Hazırda 300-dən çox şirkətdən biz daimi əməkdaşlıq edirik. Ümumiyyətlə bizim təlimlərdə falan 1000-ə yaxın şirkətin əməkdaşları iştirak ediblər. Çox fərqli sektorlardan, banklar, dağıtım şirkətləri, pərakəndə mağazalar, bu elektronika mağazalardır, mebel mağazalardır, inşaat material mağazaları və s. Amma yəni çox sayda satış adamları tanıyırıq, ünsiyyətdə oluruq, komandalarla işləyirik. Yeri gəlmişəm, bizim əməkdaşlarla da sizi tanış edeyim. Fidan xanım uğurlu satış adamıdır. Bizdən əvvəl sığorta satışı ilə məşğul olub və bizdə də akademiya özü gəlmişdi satış təhsili almaq üçün. Və elə akademiyada təhsil alanda Fidan xanım biz gördük necə sürətlən öyrənir, necə bacarılıdır və dərhal başladı bizdə işləməyə. Mirzəli müəllim bizim satış menecerimizdir, satış əməkdaşımızdır. Həm təlimlərin satışını həyata keçirir, həm konsaltinq xidmətlərinin satışını həyata keçirir. Mirzəli müəllimin iri konsaltinq layihələrinin satışını olub da, yəni yayda bir layihəsini işləyib bitirmişik, indi də ikinci bir layihəsi başlayıb. Söhbət belə orta şirkətlərdən gedir, hansının ki 100 divarında belə işçisi var, böyük dövrəsi falan. Yəni Mirzəli müəllim onlara konsaltinq satıb. Konsaltinq dedi ki, şirkətə biz gəlirik, bütün sisteminin qurulması falan, marketing, satış, idarə etmə komanda ilə işləyirdi orada. Onun satışı da biraz çətindir, biraz intellektual satışdır. Çünki biznesin özünü bilməlisən, təhlilləməyə bacarmalısan ki, onu sata biləsin. Kes-kes deməz ki, yox, bu satış asandı, yəni bizim işimiz daha çətindir. Yaxud da bu belə satırlar, xeyr. Bu elə xanımın elə dediyi, gördüyü işi mən başa düşürəm ki, hansı fikir, yəni bəli. Bu adam yığmaq, o sırf o gerdə tədbir təşkil eləmək, o istədiyini insanı vermək. Bəli. Adam var 5 dəfə vaxt gedir ki, buna başa salın. Adam düzü öyrənə bilməyəndə, narazı gedəndə biraz o qədər pul vermişdim. Bəli. Heç nə də gedib öyrənə bilmədi. Daha demədilər ki, qardaş, sən də öyrənə bilməmsən də, yəni sən biraz fikrin başqa yerdə olub, fokusun başqa bir formatda olub. Yəni sizin işiniz həqiqətən çox çətindir. Əslində çətin dediyimiz bütün işlər onu öyrənənə qədər çətindir, düzdür? Onu bacarandan sonra əksinə özü daha da çempion kimi hiss edirsən. Çünki bunu çox adam bacarmır axı. Onun motivasiyası da daimi olur. Hər addımda sən görürsən ki, sənin elədiyi eləyə bilənlər də azdır. Buna görə də yəni çətin satışların özündə üstünlüyü var. Bir də çətin satışlarda qazanılan pul asan satışda yoxdur. Çünki asan satışı eləyə biləcək adamlara çox da pul vermirlər. Çünki asandır da, bunun üçün belə fövqəladə bacarığa ehtiyac yoxdur. Amma çətin satışda qazanc daha da çox olur. Bu belə formuladır, düsturdur. Belə, və çox şeydə burada öyrənirsiniz. Çünki bu işlərin hamısını özü eləsi olursunuz da belə. Yoldaşlar, deməli başlayaq birinci sualdan. Dərhal yox deyən müştəri ilə necə ünsiyyəti davam etdirməli? Birincisi, bizim xarici görünüşümüz, bizim üstümüzdən gələn ətir, təbəssümümüz elə cəlb edici, pozitiv, xoş olmalıdır ki, adamlar bizi ilə ünsiyyəti davam elətdirmək istəsinlər. Bu birinci vacib şərtdir. Səhniyə çıxırmış kimi hazır olmalısınız. Hər şey gigiyenik qaydalar, dişlərin üzərində işləməliyik. Bu şeylər yəni çox önəmlidir. Xarici görünüşümüz bizi satır, sonra biz söhbət edə bilirik. Yəni xarici görünüşün ideal olmadan ötürü lazımdır ki, səninlə danışmaq istəsinlər və ilkin etibar yaransın. Biz dərman satırdıq və bizim regionlarda ofislərimiz var idi. Elə olur ki, Bakıdan ora həkim aparırdı. Çox savadlı həkimlər aparırdıq ki, onlar bizim ofisdə xəstə qəbul etsinlər. Bəzən ödənişsiz edirdi bunu, bəzən çox cüzi məbləğ edirdi. Məsələn, Bakıda gəlib 60 manata eləyəcək konsultasiya orada olurdu, 10-15 manat. Çox ucuz da. Amma indi həkim durub Bakıdan gəlib, özünə xalat zad gətirmirdi. Gəlirdi, səliqəli yer düzəlmişi qəbul edir. Adamlar gəlirdilər, bilirdilər ki, filan xəstəxananın həkimi gəlir. Gəlirdilər, otururlar, söhbət edirlər, çıxırdılar. Çıxanda çoxsu deyirdilər ki, o həkimdir doğrudan. Filan bəs hiss eləmədin söhbətində. Deyir, o savadlıdır falan. Prosta xalatı yox idi əynində, biraz ona görə şübhələndim. Yəni, adam orada
bir saatlığından söhbət edib, müayene edib, suallar verib, kağızını oxuyub, resept yazıb, neyinib. O bunda inandırmayıb. Niyə görə? Çünki baxır ki, bunu danışdığı ilə xarici görünüşü uyğun gəlmir nəsə bir-birinə. Aydındır. İndi biz də əgər hansısa yüksək texnologiyalı məhsuldan danışırıqsa, biz sağlamlığın dəyişimindən danışırıqsa, onda gərək bizim xarici görünüşümüz də ona uyğun gəlsin. Uyğun gəlməyəndə onlar artıq başlayırlar şübhələnməyə. Buna görə biz birinci dəqiq bilməliyik ki, o insanlarımızın gözündə bir ekspert necə görünməlidir, necə olur o. Ondan sonra ona uyğun da biz öz xarici görünüşümüzü təşkil etməliyik. Hər gündə, yəni səhər durmalıyıq, ütü ilə dostluq eləməliyik, nə bilim, xarici görünüşümüzlə dostluq eləməliyik, ətir çox önəmlidir və dişlər çox önəmlidir, sağlam olmalıdır. Müştəri ilə görüşə elə hazırlaşmalısan, o qapı açılanda ilkin salamlaşman elə pozitiv, etibarlı bir salamlaşma olmalıdır ki, adam sənlə iki kəlmə kəsmək istəsin, heç olmasa. Okay? Ondan sonra davam elətdirmək nisbətən asanlaşır. Yəni, bu məsələnin, bu yoxun azalmağının yolu xarici görünüş, üzər, təbəssüm, insanlara qarşı olan həm də sevgidir. Bizim işimiz elədir ki, çox adamdan biz neqativ informasiya alırıq. Bir müddətdən sonra artıq bizim üçün bütün qapılar düşmə qapısı olur. O yox eşidir yaxud o qapılardan, düzdür. Biz periodik özümüzü kökləməliyik pozitivə, insanlara qarşı pozitiv münasibətə. Bir dənə möhtəşəm kitab var, Ogmandino, dünyanın ən böyük sirri kitabı var. Mən özüm satış işinə başlayanda o kitabın sayəsində öz əhval-ruhiyyəmi hər gün yüksək tutmağı bacarırdım. O kitab elədi ki, onu oxuyub qutarmırsan da bir həftə yazada. O kitab elədi ki, orada 10 dənə başlıq var, hər biri də 2-3 səhifədir. Bir başlığı, o 2-3 səhifəni bir ay gündə 3 dəfə oxuyursan. Məsələn, biri inatçarlığa həsr olunub, səndə inatçarlığı inkişaf elətdir. O birisi insanlara pozitiv münasibəti inkişaf elətdirir. Üçüncüsü təbəssümü inkişaf elətdirir. Bu cür 10 dənə vacib keyfiyyəti adamda inkişaf elətdirir. Və mən onun effektini çox görmüşəm, sizə də tövsiyə edirəm. Keçək metod məsələsinə. Adam mənə deyirsə ki, yox, ehtiyacımız yox. Burada bir dənə prion var. Sadəcə qısa məlumat verin, bizdən almayın. Ola bilər heç bizdən almayasınız. Məlumat alın, ola bilər özünüz gedərsiz, hardansa alarsınız və yaxud da ki, kiməsə müraciət edərsiniz belə. Sadəcə mən bu işi bilənəyəm, sizə qısa 5 dəqiqəli məlumat verin. Məlumatı da hər halda qoyacağam burada. Siz özünüz nə vaxtsa istəsəniz, maraqlansanız, o halda mənə zəng vura bilərsiniz, sual verə bilərsiniz və yaxud da ki, məndən almaq istəməzsiniz, hardansa alarsınız. Cəmi 3 dəqiqə vaxtınıza ehtiyac var. İnsanlar niyə görə görüşmək istəmir bizimlə? Ona görə görüşmək istəmir ki, görüşəndə qorxur ki, nə edəcəyik, biz ona satış edəcəyik, düzdür, pul çıxacaq ona. O bundan qorxur. Və yaxud da ki, bir öhdəliçiliyi üzərinə götürməyindən qorxur ki, biz sərgiləri sonra bunun boyuna öhdəliyik və ki, sən bu qədər əziyyət çəkmişik, bəs niyə almırsan bizə? Bu sözü eşitməkdən qorxurlar adamlar. Buna görə də birincisi, bu qorxunu aradan qaldırmalıyıq. O qorxunu aradan qaldırmanın yolu odur ki, mən sizə satış eləməyəcəm. Yəni, bizdən heç almayın. Hətta mən sizə məlumat verim, tanış olun. İstəsəniz, bizdən yox gedin, haradansa başqa yerdən alın. İnternetdən sifariş verə bilərsiniz. Necə ürəyiniz istəyir. Sadəcə mən sizə bu məlumatı verim. Burazdan gəlmişəm, mən bu işin peşəkarıyam. Sizə qısa məlumat verim. Hər halda bu, sağlamlıq üçün önəmli bir məsələdir. Belə bir təxmini mətn danışırıq ki, adam həm o qorxudan azad olsun, öhdəlik olmayacağından arxayın olsun, həm də başa düşsün ki, mənlə söhbət eləməyin ən azı faydası var. Biz elə bil ki, ona razılaşdırırıq da adamları. Bir misal deyim sizə, biz bu həftənin 5-ci günü bir tədbir eləyəsik. Maliyyə planlaması mövzusu. Bu tədbiriyə çox asanlıqdan adamlar dəvət edirik. Çox asanlıqdan. Yəni, yerimiz artıq dolub. Hətta ayaq üstə gözləyənlər olacaq. Elə bir tədbir biz 2 həftə bundan əvvəl eləmişdik. Satış komandasının qurulması mövzusunda 6-cı gün. İnandırım ki, zal dolmuşdu. Stullar da yığmışdıq. Yəni, mən səhnədə necə durmuşdum? Burazdan stullar idi. Bu otaqda yox ha. Bundan 3 dəfə böyük zalımızda. Dolmuşdu və orada danışırdım. Niyə görə? Çünki ödənişsiz idi, pul vermək öhdəliyi yox idi və s. Amma ora gələnlərin çoxu sonra bizim müştərimizə çevrilir. Biz yəni onlara Facebookda elan edirik ki, ödənişsiz deyir, əvəzində biz sizə 1 saatlik faydalı məlumat verəcəyik. Məmnuniyyətlə gəlirlər. Amma ondan sonra biz onlara kurslar satırıq, 300 manatlıq, 500 manatlıq, 1000 manatlıq, 1500 manatlıq, konsaltinq eləyirik, aydındır. Bizə də lazımdır ki, o adam bizdən bir 3 dəqiqə söhbət eləsin. Zatən görəndə ki, sən necə məlumatlı adamsan, necə bu işdən başın çıxır, necə faydalı informasiyalar verirsən, o adam söhbəti davam elətdirmək istəyəcək və sən də rahat-rahat satış eləyəcəksin. Yəni, sən deyirsən ki, mən sənə heç nə satmıram, yəni, məndən heç nə almaq məcburiyyətində də deyirsən. Biz sadəcə sizə qısa məlumat verəcəyik. Biz ona indidən elə bildirik ki, qardaş, yəni, alma məndən. O geniş yarmı sözü əslində, o geyim mağazalarında da deyirlər ki, qardaş, alma, mən demirəm ki, al.
Geyin elə belə bax, çıxart qoyarsan ora. Lazım deyil almağı. Bu sözü eşitmisiniz də. Bax, buna deyirlər ki, almaq qorxusunu əlindən götürmək. Satışda belə bir qızıl qayda var da, heç kim xoşlamır ki, ona nəsə satsınlar. Amma hamı xoşlayır ki, özünə nəsə alsın. Bu satışın qızıl qaydalarından biridir. Və biz də danışığımızda el eləməliyik ki, adam qətiyyən hiss eləməsin ki, biz ona satdıq. Ona elə gəlməlidir ki, sesimi öz elədi. Baza gəlib bizə zəng vururuq, təlim təşkil edirik də. Çox adamlar heç ömrü boyu təlimə zada gedməyiblər. Sahibkarlar, şirkət rəhbərləri. Bizim müştərilərimizin çoxusu ilk dəfə təlimə bizə gəliblər. Yəni bizdən əvvəl ümumiyyətlə təlimə getmək vərdişləri olmayıb. Və zəng vuranda dedilər ki, "Yox, mənim təlimə ehtiyacım yoxdur." Deyirik ki, "Təlimə ehtiyacınız yoxdursa, biz sadəcə sizə məlumat verə bilərik. Kimdə nələr olur, nə tədbirlər olur. Bəzən bizim ödənişsiz tədbirlərimiz olur. Ola bilər ki, o sizə maraqlı gəlsin. Bundan savayı bizim xeyli müştərilərimiz var. Ola bilər onlara sizin məhsullar maraqlı gəlsin. Ona görə də təklif edirik ki, bir görüşək, söhbət eləyək. Mən onu maraqlandıracaq 2 dənə söz dedim. Düzdür, ödənişsiz tədbir. Niyə? Elə bir birinci görüşü satıram, sonra məhsulu satıram. Birinci ona nail olmalıyıq ki, adam hiss eləsin ki, onun heç bir öhdəliyi yoxdur, məndən söhbət eləməkdə almaya bilər. İkinci də odur ki, bu söhbətin sizə 2 dənə ya 3 dənə faydası olacaq. Özünüzü bir ekspert kimi təqdim edəməlisiniz. Ümumiyyətlə biz, yoldaşlar, ekspert satışları deyilən bir dövrə gəlib çatmışıq. Kimsə səyahət eləmək istəyir. Onun səyahət eləmək variantları həddən artıq çoxdur. Düzdür, nə qədər tura getdikləri var. Hamısı da müxtəlif paketlər təşkil edir. Elədirmi? Hansına gedək? Hansı daha ucuz qiymət təşkil edəcək? O ucuz keyfiyyəti pis olmayacaq sonradan. O qədər fikirlər çoxdur. Məsələn, fikirləsən ki, ən ucuz olana gedəm də məntiqlidir. Amma sonra eşidirsən bir dostunu ki, ucuz deyirlər, sonra bir geydirmə yerə göndərirlər səni. Bir həftə peşmançılıqla istirahət etsən, istirahətində burundan gəlir. Bu belə dedi. O birisi dedi ki, yox, mən filan yerə demişdim, onlar nə bilim belə eləmişdi, ona görə də məndə yaxşı. Adam başını itirir, qərar verə bilmir. Birinci, başı çıxan adam axtarır ki, ona bir məsləhətdənsin ki, qardaş, mən də görüm, ümumiyyətlə, necə eləməliyəm mən? Ümumiyyətlə, harada istirahat eləmək daha yaxşıdır? Türkiyə, Avropa, yoxsa Misir, hara gedim mən? Hara daha maraqlı olar? Aydındır. Və yaxud da ki, bir mebel almaq istəyən adam. Mebel almaq istəyən adam da bu günləri çox çətinlik çəkir. Niyə? Çünki mebel ala bilər şəhərdəki mebel mağazalarından. Düzəltdirə bilər. Hətta internetdən sifariş edə bilər, Türkiyədən gətirə bilər. Seçim fantastik çoxdur və adamlar qərar verə bilmirlər, çətinlik çəkirlər. Seçim çox olduğuna görə nəyisə almaqda çətinlik çəkirlər. Maşın almaq istəyən adam Gürcüstandan gətirsin, burdan alsın, təzəsini alsın, köhnəsini alsın, hansı modeli alsın, hansı model mənə tam uyğundur, bu qiymətə hansı daha yaxşı variantdır. Bəlkə üstünə kimin düzəldim, o adam başını itirir də birazdan sonra, düzdür? Və orada kim lazımdır ona? Ekspert. Amma ekspert bu kimdir onların gözündə? Elə bir sertifikatlı adamlar var ekspert. Yox. Ekspert. Hə, ekspert bu adamdır ki, rastlaşdığın adamların içərisində maşın haqqında bu hamıdan çox bilir. Ev haqqında hamıdan çox bilir. Mebel haqqında hamıdan çox bilir. Biz əgər sağlamlıq sayəsində işləyiriksə, deməli müəyyən mənada sağlamlıq üzrə ekspert olmalıyıq. Bunu biz elan eləməklə olmamalı da ki, mən sağlamlıq üzrə ekspertəm. Xeyr, adam sənlə söhbətdə başa düşməlidir ki, o buna qədər bilir. Sağlamlıq haqqında yetərincə məlumatlı olmalıyıq ki, adam bizlə söhbət eləyəndə hiss eləsin ki, biz bilirik. O halda bilirsiniz, müştəri o vaxt ki, hiss elədi, sən çox məlumatlı adamsan bu sayədə, o təslim olur. Təslim olmağı nəyindən hiss eləyəcəksiniz? O adam başlayacaq sizə suallar verməyə, amma məsləhət almaq üçün suallar verməyə. Bax, bu o məqamda, o deməkdir ki, siz müştərini qazanmışsınız və ondan sonra ki, işlər asandır. Amma bunun üçün biz boş vaxtlarımızda girməliyik, oxumalıyıq. Sağlamlıq haqqında səhifələr, YouTube kanallar, bunların hamısına üzv olmalıyıq, oxumalıyıq. Bizim sahəmiz budur da, yoldaşlar. Hələ bir sahədə ixtisaslaşmalıdır, peşəkar olmalıdır. Biz də ona görə müştərilərimizi məmnun salmaqdan ötürü ekstra çalışmalıyıq. Elə bil, növbəti satışlar müştəriyə xidmətin sayəsində olur. Buna görə də müştəriyə xidmətə baxmaq olmaz ki, şimdi mən buradan 100 manat qazanmışam, 100 manatdan artıq iş görmüşəm, yox olsun. Dəyməzə bir də ona gedməyə, bir də ona. Yox, biz məsələ ilə baxmamalıyıq. Sən ki, o adama 100 manatdan artıq xidmət göstərirsən, bu deməkdir ki, sənə satış gələcək. O səni tövsiyə edəcək. 100 adama möhtəşəm xidmət göstərəcəksən, onun 6-sı səni tövsiyə edəcək. 4-ü tövsiyə eləməyəcək, məsəl üçün də. Heç nədən asılı olmayaraq xidmətimizi göstərməliyik. Yəni, ola bilər qarşımıza çox negativ, problemli müştərilər çıxır edir. Amma bu bizim işimizi dəyişməməlidir. Çətin müştərilə rastlaşmışıq deyə bugünkü müştəri ilə soyuq danışaq, bu ancaq özümüzə ziyan eləmək deməkdir. Çünki biz düşürük gözlərindən. Yox, həmişə standartı saxlayırıqsa, bir müddətdən sonra xeyli sayda adam artıq bizi belə üst xidmət göstərən, əla xidmət göstərən biri kimi, şirkət kimi tanıyacaq.
Etiketin əsas məqsədi nədir? Odur ki, sən heç kimi qıcıqlandırmayasan və sənin ünsiyyətdə heç kim sıxılmasın. Etiket qaydalarını biləndə bu baş verir ki, sən heç kimi qıcıqlandırmırsan. Amma bilməyəndə özün də istəmədən qıcıqlandırırsan da kimlərisə. Aydındır. Buna görə biz hətta evə necə daxil olmalıyam, necə geyinməliyəm, otağa necə daxil olmalıyam. Bunlar hamısı etiket qaydaları və biz bunları yaxşıca bilməliyik. Bunun üçün də internetdə axtarış versəz etiket qaydaları falan o məlumatlar çıxacaq və bunu öyrənin. Şüzar etiket var, ailədə qonaq etiketi var, süfrə etiketi. Bax bu məsələlər. Yəni Azad müəllim, yəni bizim fikirlərimiz yəni o bitdi demək olar ki. Yəni çox sağ olun. Bir də uşaqla gəlin alqışlayaq. Ha. Yəni belə pis bir hadisə olsa, çox vacib bir şey olsa, adam zəng edəcək ki, qardaş telefona bir dənə bax, girib baxarsan da. Ümumi məsələn 70% nələrsə bilə bilərik. Bunun praktika ilə öyrənə bilərik. Bizim el işdə belə bir mövzu olmuşdu ki, mən fotoqraf deyiləm, mən biznesmenəm.